Yaxşısınız? Tibb bacısı ona təəccüblə baxdığım halda cavab vermədiyimi görüb narahatlıqla soruşdu. Oyandırdığım üçün üzr istəyirəm. Mənim adım Lizadır, burada stajyoram. Kimisə gözləyirsiniz, sizə yardımcı ola bilərəm. Xeyr. Mən sadəcə, deyəsən burada işim bitdi. Zonquldayan başımı əllərimin arasına alıb ayağa qalxdım. Yaxşı olduğunuza əminsiniz? Deyə bir daha narahatlıqla soruşdu. Biraz sarsılmış kimi görünürsünüz. Bütün baş verənlər gözümün önündə yenidən canlandı. Sözün açığı, bugün biraz özümdə deyiləm. Dünən gecəki yanğında olduğum üçün deyəsən biraz beynimi qaynatmışam. Hə, dəhşətli hadisə idi. Yanğının nədən baş verdiyi hələ də məlum deyil. Yazıq qız, Alessia Gillespie. Ağrılar içində qıvrılaraq öldü. Alessia? O öldü? Təəssüf ki, hə. Üzr istəyirəm, siz onu tanıyırdınız? Yox, amma... Nəysə. Liza saatına baxaraq, nəysə xatırlamış kimi oldu. Mən getməliyəm. Həkim Kaufman mənimlə Cedar Grove sanitariyasında görüşmək istəyir. Geciksəm əsəbləşəcək. Oldu hələlik, deyib gözləmə salonundan çıxdı. Mənim isə hələ də başım ağrıyırdı. Çox təəssüf ki, qızın həyatını xilas eləmək mümkün olmadı. Artıq məni bu şəhərdə heç bir səbəb saxlamırdı. Xüsusən də yanğından və dəhşətli yuxudan sonra bu yeri tərk eləməli, hətta işimlə bağlı da bir müddət məzuniyyətə çıxıb dincəlməli idim. Amma mənim qəribə hekayəm bununla tamamlanmamışdı. Çünki Alessanın hekayəsi hələ davam edirdi. Hospitalı tərk edib xəritədən istifadə edərək şəhərdən çıxmaq istədimsə də bunu bacara bilmədim. Silent Hill'in ətrafında yaranmış uçurumlar səbəbindən şəhərdən çıxmaq mümkünsüz kimi görünürdü. Əhalinin nəyə görə təxliyə olunduğunu artıq anlamışdım. Ya da mən anladığımı zənn edirdim. Yəqin mən xəstəxanada, yuxuda olarkən, gecə ikən şəhərdə güclü yeraltı təkanlar baş verdiyindən şəhər ətrafında torpaq sürüşməsi səbəbindən uçurumlar yaranıb. Amma insanları təxliyə eləmək üçün mütləq şəhərdən çıxış yolu olmalıydı. Ya da yəqin ki, helikopterlərlə təxliyə olunublar. Bəs nəyə görə bu barədə zamanı heç bir məlumat vermədi? Ümumiyyətlə, cəmaat təxliyə olunduğu halda xəstəxana personalı niyə hələ də bu şəhərdə idi? Və ən vacib ritorika o idi ki, məni niyə xəstəxanada unutmuşdular? Dumanlı, sakit şəhərdən çıxış yolu tapa bilmədiyimə görə, xəritədən istifadə edərək Cedar Grove sanitariyasını üst tutdum. Liza həkim Kaufmanla orada görüşəcəyini demişdi. Həkim Kaufman kimdirsə, bəlkə mənə bir çıxış yolu göstərir. Sanitariyaya gedərkən ət dükanının önündən keçdiyimdə, pəncərədən içəridə iri cüssəli bir qəssabın ət doğradığını gördüm. İlk dəfə idi ki, Silent Hill'in məhəllələrindən, küçələrindən keçdiyim halda bir dükanın daxilində nəsə bir hərəkət sezmişdim. Asta addımlarla dükana yaxınlaşıb qapını araladım. İlk öncə mənə elə gəldiyini düşünsəm də qapıdan içəri boylandığımda onu həqiqətən gördüm. İçərisi çox qaranlıq idi və qəssabın nəhəng baltası ilə əsəbi şəkildə nə isə iri bir əti doğraması onun təhlükəli bir adam ola biləcəyi fikrini yaratdı məndə. Qapını astaca bağlayıb geriyə baxmadan yoluma davam elədim. Deməli, Kunz küçəsindəki skamyada gözlərimi açdığımdan sonra xəstəxanaya getməyim, oradan güzgülər dünyasına keçməyim, əcinnə ilə savaşmağım sadəcə qorxunc bir kabus imiş. Amma bu, hər yuxularında kabus görən birisi üçün sanki daha gerçəkçi idi. Bilmirəm. Nəhayət nəhəng tikili olan sanitariyaya daxil oldum. İçərisi nəhəng olduğu qədər də səssiz və kimsəsiz idi. Eyni hospitaldakı səssizlik kimi, gözləmə salonunda heç kim yox idi. Uca səslər Lizanı və heç üzünü görmədiyim, kim olduğunu bilmədiyim həkim Kaufmanı səslədimsə də, arada ciyildəyən sıçan səslərindən başqa heç nə eşitmədim. Sanitariyanın masanın üzərinə qoyulmuş, daha doğrusu atılmış xəritəsini göz gəzdirdim. Burası mən düşündüyümdən də nəhəngimiş. Və həkim Kaufmanı harada tapa biləcəyim barəsində qətiyyən bir fikrə sahib deyildim.
Amma otaqların əksəriyyətinin kilidli olması axtarış aparacağım ünvanları mənim üçün azaldırdı. Bir otaqdan masanın üzərində belə bir həkim raportu tapdım. Belə yazılmışdı. 1960-cı il, dekabrın 3-ü, xəstə, filankəs xanım. Filankəs deyirəm, çünki raportda xəstənin adı qeyd olunan yerlər qaralanmışdı. Davamında belə yazılmışdı. Yaş 34, müayinə edən həkim Harris. Qeydlər, xəstə güclü halüsinasiyalar keçirir, zorakılığa məruz qaldığını və təqib olunduğunu iddia edir. Əhval dəyişkəndir. Qısa müddətli sakitlikdən sonra vəziyyəti anidən şiddətli aqressiya ilə əvəz olunur. O, əlinin ara sıra gəlişi zamanı aqressiv, zorakı hərəkətlər edir. Uşağını görməsini, icazə verilməsini tələb edir. Filankəs xanımı sakitləşdirmək üçün ona epolinium dərmanı veririk. Raportu götürdüyüm yerə qoydum. Bu, 1960-cı ilə məxsus bir qeyd idi. Yəni, 15 il öncəyə aid idi. Qəribədir. Bu raportun arxiv bölməsində ya da xüsusi həkim otağında olması lazım deyildimi? Orada başqa diqqət çəkəcək heç bir şey olmadığından gəldiyim kimi dəhlizə qayıtdım. Lakin bu dəfə dəhlizin boş olmadığını hiss elədim. Yaxınlaşmaqda olan ayaq səsləri eşitdiyim üçün yerimdə durdum. Nizə xanım, bu sizsiz, deyə səsləndim. Çox keçmədən qaranlıqda bir hərəkət müşahidə elədim. Bir qadın idi, amma tip bacısı Liza deyildi. Qadın məni görməmişdi. Sanki qaranlıqda kimi nəsə danışaraq mənə doğru hərəkət etməkdəydi. Yaxınlaşdıqca onu tanıdım. O, yanğın zamanı evin arxasından meşəyə doğru qaçan həmin qadın idi. Sən yanğında olan qadınsan. Səni orada görmüşəm. Əlbəttə gördün. Qadın anidən duraraq bütün diqqətini mənə yönəltdi. Yanan mənim evim idi. Alessa da mənim qızım idi. Onu sən yanan evdən xilas eləmişdin? Bəli. Deməli, o sizin qızınız idi. Niyə onu ölümə təhrik elədiniz? Qadının indiki soyuqqanlılığı və o gecəki laqeydliyini düşünmək məni daha da əsəbləşdirirdi. Niyə heç kim ona kömək eləmədi? Dedim. Eləsəydik nə olacaqdı? Qadın elə sərbəst idi ki, sanki söhbət onun qızından getmirdi və bu mən özümdən çıxarırdı. Dünyada sənin anlaya bilməyəcəyin çox qəribə şeylər vardır. Sən dəli olmuşsan. Qız niyə oradaydı? Nə olmuşdu ona? Liza dedi ki, o artıq ölüb. Alessa ona dəyər verənlərlə birlikdədir. Qadın özündən əmin qətiyyətlə arxasını mənə çevirdi. Travis, ona güvənmə. O qız nə elədiyini bilmir. Adımı hardan bilirsən? Qadın qaranlığa doğru məndən uzaqlaşmağa davam edirdi. Ey, sualıma cavab ver. Qadın mənə əhəmiyyət vermədən uzaqlaşıb, gəldiyi kimi də yox oldu. Sanki kabus kimi buxarlanıb qeybə çəkildi. Bunlar hamısı xəstədilər. Başlar çatmır, deyə özümdə düşündüm. Amma hiss edirdim ki, artıq şəhəri tərk eləməkdən əlavə, Alessanın başına açılan oyunu işıq üzünə çıxarmaq marağı da yaranmışdı içimdə. Sanitariya. Bütün pəncərələri örtülmüş olduğundan o qədər qaranlıq idi ki, işığımı söndürən kimi özümü görmə əngəllər kimi hiss edirdim. Qapıların da əksəriyyəti bağlı idi və bu labirint kimi geniş bir şaxili olan bir məkanda Lizanı ya da həkim Kaufmanı axtarsam, çıxılmaz bir qaranlıqda azıb qalacaq. Gözləmə salonuna qayıdıb yumuşaq kresloda əyləşdim. Buranın boğuq havası başıma ağrı salmışdı. Dəqiq bilmirəm, amma Alessanın dəliyə bənzər anasından aldığım enerji də başımı ağrıtmış ola bilərdi. Onun danışığı, səs tonu, sərsəri kimi gəzməsi mənə anamı xatırlatmışdı. Anamın ölümündən 25 il keçib. Amma hələ də onun sanitariyaya salınmasını, son günlərini, ölüm xəbərini ağlımdan çıxara bilmirdim. Hələ bu sanitariya Alessanın anası öz anamı daha detallı xatırlamağıma səbəb oldu. Bilmirəm, buranın səssizliyindən idimi, yoxsa başımın ağrısından mı, anamın səsini belə eşitməyə başlamışdı. Uşaq olsam da, anamın atama bağırmasını, səndən və oğlumdan nifrət edirəm deməsini, daha sonralar atamın ağlayaraq, Helen, mənim əziz sevgilim, sən həqiqətən məhv olmuşsan, mən nə edəcəyəm deməsi hər an ağlımda idi və sanki buranın səssizliyini gözləyirdi ki, daha gür xatirələr qismində qulağımda səslənsin. Deyəsən, halım yaxşı deyildi.
Ayağa qalxıb birtəhər tualetin yolunu tapdım. Yaxşı ki, sular kəsilməmişdi. Əl üzümü yuyub güzgüdən özümə baxdım. Görəsən, əlimi güzgüyə toxundursam, nəysə baş verərmi? Kimi fikirlər ağlımı qurcalayırdı. Bütün bunlar dəllik olmalı idi. Güzgünün önündən ayrılıb, tualetdən çıxmaq istəyəndə, girərkən fərq eləmədiyim bir şeyə fikir verdim. Kimsə döşəməyə, kafenin üzərinə qırmızı rəng ilə ola bilər ki, qanla bir cümlə yazmışdı. Mənə oğlumu gətirin. Dəhşət bir şeydi. Dərhal tualetdən özümü dəhlizə atdım. Hiss elədim ki, buradakı hər bir şey mənə israrla anamı xatırladırdı. Arxama da baxmadan tualetdən uzaqlaşdığımda kiminsə boğuq bir səslə yaxınlıqdakı otaqların birindən yardım dilədiyini eşitdim. Kim ola bilərdi? Səsə tərəf qaçmağa başladım. Səs o qədər tutqun idi ki, qadın ya da kişiyə məxsus olduğu bəlli deyildi. Səsə tərəf yaxınlaşdıqca bunun bir nəfərə deyil, fərqli otaqlardakı bir neçə nəfərə məxsus olduğunu anladım. Səslərin sahibləri elə yalvarırdılar ki, sanki dərilərini soyur onları oda verirdilər. Səs gələn otağın birinin qapısını açmaq istədiyimdə qapının kilidli olduğunu gördüm. Hansısa xəstəni mənim kimi bu şəhərdə unutmuşdular. Bir neçə dəfə qapını itələsəm də açılmadı. Məcbur qalıb digə səs gələn qapıya hücum çəkdi. Yaxşı ki, bu açıldı, amma içəri atılan kimi gördüyüm mənzərə məni çaşdırdı. Boş bir otaq idi. Otağın tən ortasındakı əlil arabasını çıxmaq şərti ilə orada başqa heç nə yox idi. Bütün səslər də elə eyni vaxtda susdu. Qapını açıq saxlayıb otağın içinə doğru, xəstə arabasına yaxınlaşdı. Arabanın üzərində yanmış bir gəlincik, onun altında da həkim raportu var idi. Yazılmışdı. Saat 9:30. Otaqda bağlı saxlanılan xəstələrə dərman verdi. Hər hansı bir hadisə baş vermədi. Saat 11:46. Həkim Harrisə otaqları gəzərkən yardım etdi. Qeydə alınacaq bir hadisə baş vermədi. Saat 15:00. Əri xanım filankəsi görməyə gəlmişdi. Müəyyən adlar yenə də yazılmamışdı. Və onu boş olan yataqxana otağına götürdü ki, arvadı daha rahat ola bilsin. Saat 15:46. Xanım filankəs ərinə hücum elədi. Qadın şiddətli histeriyaya qapılmışdı və əri cənab filankəsin boğazından yapışdı. Qadın qışqırarkən şəxsən mən, baş həkim və xadimə səsinə gələrək qadını bir təhər bağlaya bildik. Onu sakitləşdirib otağına apardıqdan sonra həkim Harris onu müayinə elədi və epilinium dozasını artırmağı qərar verdi. Saat 17:12. Xanım filankəsin törətdiyi hadisədən sonra digər xəstələr panikaya düşdülər və Harris hamısını otaqlarını kilidləməyə əmr elədi. Raportu oxuyarkən özümdən asılı olmayaraq dişlərimi qıcayırdım. Vərəqi titrəyən ovcumun içində bükərək var gücümlə yerə tulladım. Yox, yox, bunun mənə heç bir adiyyatı yoxdur. Nə mənə, nə də mənim mərhum valideynlərimə. Ya beynimdə anamın səsini eşidirdim, ya da bu otaqda kimlərinsə ruhları pıçıldayırdı, onların pıçıldısını eşidirdim. Ətrafımda dövrə vuran bir hərarət hiss edirdim. Səslərdən canımı qurtarmaq üçün otağı dərhal tərk elədim. Amma xeyri olmadı, hələ də həmin otaqdan qeybdən səslər yayılırdı. Hara gedəcəyimi bilmirdim. Lizanı, həkim Kaufmanı harada axtaracağımı bilmirdim. Qeybdən gələn səslər də bir tərəfdən mənə rahatlıq vermədiyi üçün özümü yaxınlıqdakı qapısı açıq bir otağa atdım. Səslər kəsildi, lakin qarşımdakı masada yazı maşını, onun yanında da növbəti həkim raportu var idi. Əyani baxdığımda yenə bəzi adların üzərindən xətt çəkildiyini gördüm. Özümü saxlaya bilməyib vərəqə əlimə aldım. Xəstə raportu 1961, iyulun 2-si. Xəstə, xanım filankəs, yaş 35. Müayinə edən həkim Harris. Xanım filankəsin vəziyyəti son bir neçə ayda kəskin dərəcədə ağırlaşdı. Daha artıq donub qalır. Dediyinə əsasən, bu donub qaldığı müddətdə digər dünyaya keçid edirmiş. Artıq oğlunu öldürmək istədiyini xatırlayırdı. Amma bu barədə qətiyyən peşmanlıq hiss etmirdi. Əksinə, əməlindən razı idi. Qorxuram ki, bu davranışlarına səbəb epileniumun artıq dozasının yan təsiri ola bilər. Ona verilən dozanın azaldılmasını tələb elədim və qısa müddətdə bunun pozitiv nəticələrini görməyi ümid edirəm. Deməli, güzgüdəki dünya hospitalda yatarkən mən də yuxuda güzgülər barəsində eyni şeyi görmüşdüm. Yoxsa mən də mi dəli oluram? Bəlkə də mən heç yuxu görməmişdim.